Ümummilli lider Heydər Əliyevin 90 illik yubileyinə həsr olunacaq beynəlxalq turnirin Naxçıvan Muxtar Respublikasında keçirilməsi planlaşdırılıb. Burada Azərbaycanın müxtəlif bölgələrini təmsil edəcək komandalarla yanaşı Rusiya, Özbəkistan və Gürcüstan üzgüçülərinin də iştirak etməsi gözlənilir. Bu möhtəbər turnirdə uğurlu çıxış etmək üçün Gəncənin yığma komandası təlim məşq toplantılarını intensivləşdirib. May ayında Naxçıvan Muxtar Respublikasında təşkil olunacaq beynəlxalq turnirdə Nizami yurdunu 2 nəfər yeniyetmə üzgüçü Sənan Verdiyev və Elxan Zeynalovun təmsil edəcəyi gözlənilir. Bu vaxta qədər 5 dəfə keçirilən beynəlxalq turnirin sonuncusunun bürünç mükafatçısı Sənan Verdiyev qarşıdakı yarışda sərbəst və bras üsullarında öz qüvvəsini sınayacaq. 14 yaşlı idmançının dediklərinə görə, təlim məşq toplantılarında o, əsasən fiziki və taktiki hazırlığa üstünlük verir. Həftən hər günü məşqlər davam edir, 3 günüsü də 3 günü fiziki məşqlər və məni təlim məşq toplantılarına başlamışam. Həmçinin məni Naxçıvanda keçirilən beynəlxalq turnir gözləyir və orada çalışacağam ki, yaxşı nəticə verim. Daha bir gənc və perspektivli idmançı Elxan Zeynalov isə şəhər yığma komandasındakı məşqlərlə Həmçinin yarışa hazırlığı ilə bağlı TTV-yə danışdı. Mən bir neçə yarışlarda iştirak edirəm. Naxçıvandakı yarışda ümid varam ki, oradan nəticələrlə qayıdım. Həftənin 3 günü məşq edirəm, 3 günü isə quruda fiziki məşq edirəm. Mən bütün yarışlarda iştirak edəyəm və uğurlu nəticələrlə qayıdacağım. Üzgüçülük üzrə şəhər yığmasının baş məşqçisi Ruzi Rəhimov yetirmələrinin qarşıdakı beynəlxalq turnirdə nailiyyət əldə edəcəklərinə ümid var olduğunu bildirdi. İdmançıların vəziyyəti yaxşıdır. Desək ki, hər gün mütəmadi olaraq məşqlər keçirilir Olimpiya İdman kompleksində. Hər il getdikcə, hər yarış etapı getdikcə bizim üzgüçülər daha da təkamülləşir, daha da sürətlənir. İnşallah bundan da üstün əsərlər biz gözləyir öz idmançılarımızdan. Qeyd edək ki, üzgüçülük üzrə təlim məşq toplantıları Gəncə Olimpiya İdman kompleksində həyata keçirilir. Vüqar Qareyev, Elçin Süleymanov, Emin Quliyev, TTV Gəncə.